Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan və birinci xanım Əminə Erdoğan iyunun 15-də Şuşada Xan Qızı Bulağında olublar. Türkiyə Prezidentinə Xan Qızı Bulağı haqqında məlumat verilib. Bildirilib ki, Şuşa işğaldan azad olunandan qısa müddət sonra istifadəyə verilən Xan Qızı Bulağı şəhərin məşhur məkanlarından biridir. Xan qızı Xuşudbanu Natəvan təkcə şairə kimi deyil, xeyirxahlığı ilə də tanınırdı. Natəvanın vaxtı ilə şəhərə çəkdirdiyi su xətti Xan qızı bulağı adı ilə məşhur idi. Ermənistanın işğal altında olduğu müddətdə suyu quruyan bulaq yenə də sakinlər və şəhərin qonaqlarının istifadəsindədir. Diqqətə çatdırılır ki, yaxın vaxtlarda bulağın ətrafı tamamilə avadlaşdırılacaq. Prezidentlər sonda Xan qızı bulağının qarşısında xatirə şəkli çəkdiriblər.